Onlardan birinin bir cüssesi var idi, onun bedenine baktım gördüm Xudaya. Eğer yerde göyde ne məxluq var, hamısı yığışıb bunu itəliyələr, bunu yerindən dəbərdə bilməzlər. O geldi durdu benim müqabilimdə bir uca səslə qışqırdı başıma ki, mən Rəbbük, sənin Rəbbün kimdir? Eğer o səsi dünyaya bıraksaydılar, yeryüzünün əhalisi o səsin qəhrindən hamı tələf olardı. Dizlərim əsdi, amma birdən sualın cevabı yadına düşdü. Ondakı yadıma düştü, bu sualın cevabı gördüm, dilim açıldı, dedim sen bana kışkırma, sen beni yasız sanma. İnne Rabbi Allah, benim Rabbim müteala Allah'ımdır. Bir Rabbimdir ki ben ona müdvar olup bura gelmişim, sen beni bile incitme. Benim peygamberim sevdiğim, aziz dediğim Allah Resulü Muhammed İbni Abdullah. Benim kitabım Kur'an'ımdır, ümidim perverdigarımdır, beni bile incitme. Ondaki deyir sesim mucur oldu, o çekildi kenara. O birisi melek eliyle işare elədi qəbribə. Baxdım gördüm göz işlədiyi qədər bağ-bağ atdı.